Beləsi varlı fermerlər min bir zəhmətlə becərdikləri məhsuldan xeyir götürə bilmirlər. Fermerlər bol pomidor yetişdirsələr də məhsul xəstəlik səbəbindən sahələrdə çürüyür. Məhsulumuza xəstəlik düşdü. Çoxlu preparatlardan istifadə elədik, təbii ki, o xəstəlikdən aydaq, yəni tamam ayıla bilmədi. Biləsuvarda hər il 2000 hektara qədər açıq sahələrdə müxtəlif tərəvəz bitkiləri yetişdirilir. Bu ilki yazlıq tərəvəz bitkilərinin 670 hektarını pomidor məhsulu təşkil edir. Ötən aydan yığımına başlanılan pomidor bu mövsüm sahələrdə boldu. Hətta ötən illə müqayisədə 30 hektar az əkin aparılsa da, bu mövsüm indiyədək 38 min ton, yəni ötən ilkindən 4-5 min ton artıq məhsul tədarük olunub. Səmədabad kənd sakini İlham Ağayev deyir ki, bu mövsüm əkdiyi Holland mənşəli toxum sortundan gözlədiyi nəticə xeyli aşağı olub. Gördüyünüz kimi yani kollarda pomidor çoxdur, ama pomidora xəstəlik düşdüyü üçün biz o məhsulu götürə bilmədik. Yani məhsul demək olar ki, yarısından çoxu zay olubdur. 12 dəfəyə qədər yığmalıydıq, cəmi 3 dəfə yığmışıq, cəmi 3 dəfə, o da heç məhsulların heç 10% deyil. Fermerlər son 3 ildir bu problemlə üz-üzədir. Təsərrüfatları xəstəlikdən qurtara bilmirlər. Əkinimiz ala tökdü, pomidorumuz vaxtında bax yaxşı qiymətə də gedirdi. Axır 1 manata qədər dayandı. Amma ki, dərmanlarla bağlı oldu, ya hava ilə bağlı oldu, ya toxumluqla bağlı oldu, nəsə zəiflik oldu. Məhsul boldu, heç problemlər yoxdur. Ancaq havaların biraz deməli yağıntılı keçməsi ilə əlaqədar göbələk xəstəlikləri bu nəmi həssas olduğu üçün bəzi sahələrdə sıraətlənib. Biz onlara bu xəstəliklə mübarizə qarşı tövsiyələrimizi vermişik. Hansı preparatlardan istifadə olunması ona tövsiyə olunub. Biləsuvar Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə bugünə dək sahələrdən tədarük olunan 38 min tondan çox məhsulun 70% paytaxt və region bazarlarına çıxarılıb. Məhsuldarlıq isə 400-500 sentiner civarındadır. Yaqub Mehdioğlu, Diana Cəlali, Vüqar Qalibovlu, Space Xəbər, Biləsuvar.